Salam, dəyərli izləyicilərimiz, biz hal-hazırda Kürdəmir rayonundayıq. Yiğit qəhrəman oğlumuz Şəhid Seyidov Yaşarın ailəsindəyik. Biz də özümüzə borc bildik ki, yiğit qəhrəman oğlumuzu dünyaya gətirən ananı gəlib ziyarət edək. Allah anamıza can sağlığı versin, sağlıqlı ömür versin. Belə yiğit qəhrəman oğlu böyütdüyü üçün anamıza təşəkkür edirik. Biz Bakı şəhərindən bir qrup şəhid ailələri ilə birlikdə özümüzə borc bildik ki, gəlib Seyidov Yaşar həkim oğlunun da ev muzeyini ziyarət edək. Mən elə istəyirəm ki, bir-iki kəlmə şəhidimizin bacısı özürək sözlərini desin. Vəfa xan, buyurun. Mən də sizə xoş gəlmişsiniz deyirəm. Allah bütün şəhidlərinizin yeri cənnət olsun. Sizlərə də başsağlığı deyirəm. Allah sizlərə səbir dözüm versin, analar. Əllərinizdən öpürəm. Allah, bacılar, analar. Allah sizləri var eləsin. Çox sağ ol, Raziyə bacı. Bizim qapınızı açmışsınız. Allah canınızı sağ eləsin. Allah bütün şəhidlərin yeri cənnət olsun. Mən də Yaşar Seyidovun bacısıyam. Çox sağ olun, var olun. İqit qəhrəman oğlu dünyaya gətirən anamız. Buyur, ana. Xoş gəlmişsiniz. Allah ölənlərin hamısına rəhmət eləsin. Canları fəda olub. Ona görə də ki, mən deyirəm ki, mənim oğlum belə şey idi, qəhrəman idi. Əsgərlikdən ancaq o tərəfdə çəkib əsgərlərim bura. Vətən torpaqları uğrunda canını fəda edən iqid oğullardan birinin anası da Rəxşəndə ana Ceyhun Kərimovun anası. Buyur, ana. Xoş gəlmişsiniz hamınız. Biz də özümüzə borc bildik. Yaşar balamın evini üzəyini ziyarət eləməyə. Allah rəhmət eləsin, yeri cənnət olsun. Ana. Allah sağ səbir dözüm versin. Allah Yaşar balam tüm sağlar, bütün şəhidlərimizə rəhmət etsin. Amin. Burada bizim bir dəyərli anamız da var. Analarımız hər biri bir-birindən dəyərlidir. Flora ana, buyurun. Biz də bugün Yaşar balanın evinə gəlmişik ziyarətə. Burada bir neçə şəhid analarını ziyarət eləmişik. Sizin də qapınızı açmışıq. Allah sizin o gül üzlü balanızı rəhmət eləsin. Məqamıc olsun. Yeri cənnətli, beşli olsun. Mən həmişə deyirəm, biz analara da səbir dözüm verirsin. Yaşayaq ki, o balalarımızı yaşadaq. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Təşəkkür edirəm ona. Şəhid Arifin başçısı, buyurun Sevinç xanım. Çox sağ olun. Mən də çox şadım ki, Vəfa xanımın anamızın evini ziyarət edirik, Yaşarımızın ocağın. Bununla üçüncü dəfərimlə bu evi ziyarət edirik. Allah anamıza cansarlığı versin. Vəfa xanım, sizə də Allah kömək olsun ki, qardaşınızı yaşadırsınız, Yaşarımıza. Çox şadım ki, mən də Arif kimi oğlum, Arif kimi bir qəhrəmanın bacısıyam. Çox sağ olun. Eminimizin başçısı, buyurun Zümrüt xanım. Biz bugün Yaşar qardaşımın evindəyik. Başsağlığı diləyirəm qardaşımızın anasına, Vəfa bacı sizə. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mən də Eminin bacısı olaraq qürur duyuruq. Fəxrimizdir bütün şəhidlərimiz. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Anaların əllərindən öpürəm. Bacılara can sağlığı səbir diləyirəm. Məkanları cənnət olsun. Bütün şəhidlərimizə. Vətən oğullarından biri də İqid qəhrəman oğlumuz İlham Dadaşovun anası buradadır. Elmiraniya biz səbir diləyirik. Biz də şəhid balamızı ziyarətinə gəldik. Özümüzə borc bildik. Anaya səbir diləyək. Allah rəhmət eləsin. İqid balı olur, ana. Allah cəmi şəhidlərinə. Allah cəmi şəhidlərinə. Cəmi şəhidlərinə Allah rəhmət eləsin. Şəhid əmanəsi Təhminə xan, buyurun. Evet, çox sevinirəm ki, belə şəhid ailələrinə yad edirik, qapıları açırıq. Allah bu anaya, bu bacıya da can sağlığı versin ki, şəhid Yaşarın necə deyərlər, adını yaşadırlar. Vətənpərvər oğullar sağlam canan canlarından keçirlər. Öz vətənimizin, torpağımızın azadlığı uğrunda döyüşür və şəhid olurlar. Allah bütün şəhidlərimizin ruhunu şad məkanların cənnət eləsin. Amin. Burada bizim bir dəyərli xanım var, Vətənpərvər xanım. Mən onu bilərəkdən sonluğa saxladım ki, son sözü Arzu xanım, siz buyurun. Təşəkkür edirəm, Vəziyyə xanım. Çox sağ olun ki, diqqət ayırdınız. Ailə, qadın və uşaq
problemləri üzrə Dövlət Komitəsi yanında İctimai Şura ailəsi olaraq silsilə tədbirlərdə iştirakı özümüzə borc bilirik. Bəli, bu il 1994-cü ildə vətən uğrunda canını fəda etmiş oğullarımızın 30 illik yubileyidir və biz bu yubileylərdə çalışırıq ki, iştirak edək. Çünki onların əziz xatirəsi bizim hər birimiz üçün doğmadır, əzizdir. Biz bir neçə gün bundan qabaq, aprel ayından Sumqayıt şəhərində, Bakı şəhərində, regionlarımızda, ailələrdə ziyarətlərdə oluruq, ailələrdə yaşayan anaların əllərini öpməyə gəlirik, evlərdə muzeyləri ziyarət edirik, çünki onların hər biri bizim üçün bir yadigardır. Çünki torpaqlarımızı düşmən işğal etməsin deyə cavan canlarını səngərdə silaha sarılaraq qorumaq üçün vətən xilasına getmişdilər. Nə yazıq ki, torpaqlar işğal olundu və onların canları bahasına düşmən işğal etdi torpaqlarımızı. Şükür bugünə ki, ordumuz, Ali Başkomandanımızın güclü siyasəti nəticəsində zəfərimiz qələbə çaldı. 44 günlük zəfər müharibəsi zamanı bizim igid oğullarımız o torpaqları, o qardaşlarının qanı tökülmüş o torpaqları azad etdilər torpaq uğrunda canlarını qurban verərək. Lakin azadlığımızı, bütün Azərbaycanımızı bizə qaytardılar. Ruhları şad olsun. Bəli, onların bugün ruhları şaddır. Çünki qardaşları qisaslarını qiyamətə qoymadılar. Ana, əllərimizdən öpürük. Bugün siz varsınız, siz yaşayırsınız. Bizim üçün yaşar kimi oğullar da yaşayır. Onlar hər zaman bizim qəlbimizdə olacaqlar. Nə qədər ki, yaşayır Azərbaycan, yaşayacaqlar bütün şəhidlərimiz. Tanrı sizi qorusun. Siz bizə yaşlarımızın əmanətisiniz. Allah sizə ömür versin ki, onun simasında sizləri görürük. Allah'a emanet olun. Vətən torpaqları uğrunda canını fəda edən igid qəhrəman oğullar ruhunuz qarşısında dərin ehtiramla baş əyirik. Vətən sağ olsun. Vətən sağ olsun.